Salam, hörmətli tamaşaçılar, əziz və möhtərəm şeir və musiqi həvəskarları, bizim milli mənəviyyatımızın keşiyində duran insanlar, sizi mavi ekran qarşısına dəvət edirik. Bizim üçün ayrılan vaxt ərzində bugün Məclis-i Üns adlı gözəl yığıncağımızın növbəti verilişində yenə də şeirlərlə, qəzəliyyatla, muğam və musiqi nümunələri ilə istəyirik ki, sizləri feyziyab eləyək. Bir 6 ay bundan qabaq Azərbaycan Dövlət Televiziyası bu məqsədlə silsilə verilişlər hazırlayıb və onu tamaşaçılara təqdim eləyib və az müddət ərzində geniş tamaşaçı kütləsini cəlb eləyib və bizim mənəvi dəyərlərimizin keşiyində duran insanların çox böyük rəğbətini və məhəbbətini qazanıb. Bugün təxminən bir bu 6 aylıq bu işə bir hesabat vermək niyyəti ilə hər rayondan, bu verilişlər təşkil olunan hər rayondan, hər kənddən bir neçə möhtəbər şəxsi dəvət eləmişik və onların bugün biz çıxışlarından feyziyab olacaq inşallah. Mən onları sizə təqdim eləyəcəyəm. Amma bir şey də qeyd edeyim ki, bugünkü bizim klassik şeir və musiqi gecəmizin özünə məxsus bir istiqaməti var. Çünki bilirsiniz ki, bu yaxın günlər çox əlamətdar hadisələrlə əlaqədardır. O mənada söhbətimizin istiqaməti biz belə müəyyənləşdirdik ki, insanlığın əzəli və əbədi mövzusu olan vətən mövzusu, vətənpərvərlik mövzusu, hünər və qəhrəmanlıq mövzusu Azərbaycan klassik şeirində, Azərbaycan klassik ədəbiyyatında ta Üzü Nizami Gəncəvidən bu yana bugünkü söhbətimizin ana xəttini demək olar ki, təşkil eləyəcək və mən istəyirəm ki, bu məclisin aqsaqqallarını, iştirakçılarını bir sizə təqdim eləyim. Nəsir müəllim, Binə kəndinin sakini, gözəl ərozşünas alimimiz Hacı Tələt, Bilgəh kəndindən Ağa Mehdi aqsaqqalımız iştirak eləyir. Şəkidən Vaqif müəllim iştirak eləyir. Bizim gözəl musiqiçilərimiz var. Respublikanın xalq artisti Ağaxan Abdullayev, əməkdar artist Zabit Nəbizadə iştirak eləyir. Ərozşünas şairlərimiz var. Hacı Abbas, Hacı Ələmdar Mahir, İlqar Fəhmi, bir də gözəl xanəndələrimiz, sənətkarlarımız Akərim Nafiz və Bərdə rayonundan Marif Məmmədov iştirak eləyirlər. Firuz Əliyevin, İsmail Həmidovun və Ağasəlim Abdullayev və Xəyyam Məmmədovun, onların da bir o qədər təqdimata ehtiyacı yoxdur. Xalqımız bu insanları tanıyırlar və sevirlər. Allah Füzulini rəhmət eləsin. Füzuli deyir ki, qəzəldür səfa bəxşi əhli nəzər. Qəzəldür səfa bəxşi əhli nəzər. Qəzəldür gülü busitani hünər. Qəzəl artırar şairin şöhrətin. Qəzəl bildirər nazimin qüdrətin. Könül gerçi əşarə çox rəsim var, qəzəl rəsmin et cümlədən ixtiyar, qəzəl de ki, məşhur dövran ola, oxumaq da, yazmaq da asan ola. Nəsir müəllimə söz vermək istəyirəm, Azərbaycan şeirində, Azərbaycan klassik ədəbiyyatında və Azərbaycan muğam sənətində qəzəlin, sözün, vəhdəti, əruz vəzrinin əhəmiyyəti barəsində əvvəl onun fikrini öyrənək, sonra bizim gözəl
sənətkarlarımızın sərbəstdirlər, hər kəsən öz növbəsində çıxış eləyib fikrini bildirəcək inşallah. Möhtərəm məclis iştirakçıları, mən söhbətimə Füzuli qəzəllərindəki eşq məhvumu barəsində başlamaq istəyirəm. Çünki gənclər hazırki zamanda klassik ədəbiyyatda elə sözlər var ki, onların mahiyyətini bilmirlər. Ona görə də müəyyən orada fikirlər var ki, onların bir qədər açıqlanmasına ehtiyac duyulur. Əvvələn görək, bu eşq sözü nə deməkdir? Bunun mənası nədir? Füzuli qəzəllərinin əksəriyyətində bu söz işlənir. Eşq ərəb dilində əşıqə sözündəndir. Mənası sarı, sarmaşıq deməkdir. Mən kənd yerində yaşayıram. Öz gözümlə görmüşəm ki, o sarı sarmaşıq bitkini nə günə salır. Mən öz həyətimdə bir lək reyhan əkmişdim, bir lək də gök soğan. O sarmaşıq onları bir hala saldı ki, mən onları yolub atmalı oldum. Doğrudan da saraltdı, sıxdı, elə oturdu onun qabuğuna ki, özəyinə yer elədi. Seyid Əzim deyir ki, eşq özü üç hərfüdür. Eyni onun eyni rıza, şin, şarə, şükrünə, qafində müzmər kuhu qaf. Ərəb əlifbasında eşq sözü əyin, şin, qafla yazılır. Eyni onun eyni rıza, eşqi ki, Allahı olan eşqi ki, boynuva çəkdün, girdin o yükün altına, orada bir razı niyazılıq olmalıdır. Qafında müzmər kuhu qaf, doğrudan da elədir. Bunun qafında deyir, kuh, qaf dağı kimi burada sirrlər gizlənib. Bir eşq var, məcazi, o ötərkidir. Bir eşq var, həqiqi, o iradə, dönməzlik, mərdlik tələb eləyir ki, eşqı da sabit qədəm olasan. Bir eşq var, ilahi, bu ulu yaradana olan eşqidir. Bir eşqi var, əflatuni eşqi deyərlər ona, bunda eşqin ən ali dərəcəsidir ki, burada aşıq tamam özünü unudur bir mərrə, ancaq bunun fikrində, zikrində dolanan ulu yaradandır. Bu müxtəsər məlumatımızdan, danışıqlarımızdan məlum olur ki, qəzəl şeiriyyatın şahıdır, qəzəl şeiriyyatın ən mürəkkəb və çətin bir formasıdır. Bəzi cavanlar deyir ki, əşi çətindir də, biz Füzulini necə öyrənək? Amma durasan hindi çətinliyinə görə Füzulini oxumayasan, durasan çətinliyinə görə nizamını oxumayasan, nəsimini oxumayasan, nə olar, bizim klasik ədəbiyyatımız yaddan çıxar gedər, bəzi mən elə xanəndələri tuturam nəzərdə. O qədər o çətinliklərdən qaçıblar ki, artıq bugün bəlkə Səməd Vurğunun, Əliyəğa Vahidin də qəzəllərini düz oxumurlar. Ən sadə dildə yazılmış qəzəlləri belə düz oxumurlar. Bir dənə sadə bir qəzəldə görürsən ki, bir neçə səhvə yol verir və əruz bilməməzlik də buna əlavə olunanda bu biraz da sənəti, o Həzbaba rəhmətli idi deyə, sənəti zay eləsək bizlər üçün ar olsun. Siz bir qədər Füzulidən danışdınız. Mən bayaqdan buradayım. Neysə bir dənə yer Nəsir müəllimlə Tələt dayının arasında neysə bir stul boş görürəm. Qonşu kəndimiz Nardaran kəndindən bir iki kəlmə söhbət eləmək istəyirəm. Burada mənim canlı şahidim var, ona görə danışmaq istəyirəm. Rəhmətlik Zəki oğlu Balaş üçün toy eləyirdi. Allah rəhmət eləsin. Məni də çağırmışlar. Getdim, gördüm ki, çox hörmətli tarzənimiz Asəlim mənim orada müşahidə eləyir. Bir 7-8 nəfərdə möhtəbər oxuyanlar var burada. Rəhmətli İmail də oturmuşdu bir qırağda. Mənim üçün o toyda ən böyük yadımda qalan o oldu ki, mənə ən böyük ləzzət verən o oldu ki, bu muğam oxuyanlar, bir-bir ki oxudular, hamısı Mailin qəzəllərini oxudu. Burada Mailin adını çəkməyəsən, burada Mailin yeri görünməyə, doğrudan da mən hələ bilirəm ki, günahdır, çünki Mail
Çox böyük füzulişinasızdır. Mən Mailin söhbətinə qulaq asmışam. 20 dedi ki, 25 ildir mən Füzuli meclisi açıram. Bəli. Demək olar ki, rəhmətə gedənə zən 48-ci ildən bir-birini tanıyırıq, aramız da yaxşı olub, Allah rəhmət eləsin. Bir qəzəl vermişdi mənə, mən onu Fransada da plastinki oxumuşam, burada da muğamatda. Deyir, ağarıb gər kimi hərçəndir mənim muysərim, ancaq əzərki kimi var yenə eşqim hünərim. Yenə sevdayı məhəbbətdə sözüm tiyiği kimi, bəlkə ondan daha artıq olur olmuş hünərim. Sanma yarın qocalım, yoxdur xəbərdən xəbəri, qoşulubsa yenə əqyara varımdır xəbərim. Mən sənin vəslin üçün ahı fəqan eylərdim. Getmişəm vəsli və yoxdur, daha dərdim kənədim. Bilsə biganə bu sirri öləcək rəşkindən, kisər küyünə düşmüş mənim ey gülgüzərim. Hər gələn qoydu əsər, dəhri fənadan getdi. Mən öləndən sonra aya olacaqmış əsəri. Mail, arzum budur vahid kimi bir şair olan, sayla xəlqin içində nə ola şeyri məsərim. Məzəli adamdır özdə, sözü yerində deyən adamdır. Çox. Şəhərdə məclisdə idik, şəhərdə o şeir məclisi axı şəhərdə olurdu axı. Ola bilər Həzəl Əmdar çox ki, mən orada idim, mənim yadımda olacaq yox. Bu məzəli bir əhvalat oldu. Bir qadın ədəbiyyatşünaslardan biri, Füzuli şünastır. Danışdı Füzulidən, dedi, təhlil elədi. Axırda dedi ki, rəhmətlik Həmid Araslı mənə Füzulinin qızı deyərdi. Bunu deyəndə Həzmail başın saldı aşağı, gülümsündü. Dodağa qaçdı, gülmədi ya, təbəssüm elədi. Burada oturan arif adamlar bildilər ki, Mail bica yerə gülməz. Tardı, Həzmail, nəyə güldün be ya? Dedi ki, əşi, hələ nəsə düşdü yadıma. Dedilər, yox, sən bizə yerə gülməzsən, xaş eləyirik o təbəssümün bizə agah eləyəsən, nəyə güldün? Dedi ki, bu hanım dedi ki, Həmid Araslı mənə deyərdi, Füzulinin qızı, sən Füzulinin qızı olanda onda mən onun oğlu oluram ki. Allah sizə can sağlığı versin, söhbətimiz çox geniş mövzudur və mən yenə də təkrar edirəm ki, bu mövzunu biz verilişin axırına qədər vətənpərvərlik mövzusuna istiqamətləndirməliyik və verilişin bu yerində, əlbəttə ki, sözlə musiqinin vəhdəti ki, dedik, gələk bu hələ veriliş boyda bu ana xət davam eləsin. Bizim çox gözəl sənətkarımız, aqsaqqalımız, Hacı Ağaxan Abdullayevə söz verək, bir gözəl musiqisi ilə bizi feyziyab elər, inşallah söhbətimizi sonra davam elətdirər, ya icazə versin. Cheers!
Vətənpərvərlikdən söhbət getdi. Biraz onun, yəni o vətənpərvərliyin özü nə olan şeydir? O nədir? Vətənpərvərlik ümumiyyətlə nəyə deyirlər? Tək gedib tutalım vətən yolunda müharibədə ölən adamlardır ancaq vətənpərvər, yoxsa onun bir dərəcələri, bir növləri, bir onun, yəni o istiqamətləri var bu vətənpərvərliyin. Yəni bu şeylərə balaca istədim bir toxunayaq. Vətənə olunan xidmət ki var, hər sahədə, vətənə və vətən evlatlarına, vətəndə yaşayan insanlara, vətən evlatlarına olunan xidmətlərin hamısı vətənpərvərliyidir. Vətən evlatlarının əgər maarifləşməsinə, əgər bir insan kimi insanlıq aləmində müəyyən mövqə tutmağına xidmət edirsə, bu elə doğrudan da vətənpərvərliyidir. O Füzulidə ki, o eşq məfhumu ki var, o Leyli Məcnunun birbaşa, yəni o məfhumun açılışına, o zadın hikmətin, yəni eşqin nədir, ona xidmət eləyir. Yəni o Leyli Məcnun ancaq onu şərh eləyir orada, eşqin dərəcələrini, mərtəbələrini şərh eləyir. Yəni müəyyən şübhəsiz ki, surətlərin dili ilə, Leyli və Məcnunun dili ilə. Nizamıda belə bir şey var, deyir ki, məhəbbətdə əgər olmasa ismət, o şəhvət hissidir, deyil məhəbbət. Yəni o məhəbbət, saf məhəbbət, istər ki gəncin biri-birinə olan məhəbbəti, istər atanın anaya olan məhəbbəti, ata-anaya olan məhəbbəti, istər ailədə qadının kişiyə olan məhəbbəti, yəni o
O deyir ki, burada hansısa bir nəfsani hissiyyatlar yatırsa, əlbəttə bunu təbliğ edən, o cür fikirləri təbliğ edən, o cür fikirləri cəmaat arasına yayan, şəhvani hissiyyat fikirlərini yayanlar əlbəttə vətənpərvər deyirlər. Çünki insanları simasızlaşdırma səviyyəsinə götürüb çıxartırlar. Yəni, düşüncə qabiliyyətini böyütmək, elm dalıcan gedmək, bu kimi fikirlərə əgər bir ədəbiyyat aşılıyırsa insanlara, əlbəttə bu özü vətənpərvərliyidir. Bir var, məxsusi vətən haqqında deyilmiş şeirlər, vətənin özünü mədhəliyən, vətənə itaf olunan şeirlər. Bir də var ki, vətəndə yaşayan insanların, yenə təkrar edirəm, artmağına, inkişaf eləməyinə, onların marifləşməyinə kömək eləyən şeirlər. Bunlar da vətənpərvərliyin belə qiymətli bir növləridir, qiymətli bir nümunələridir. Bizim klasik ədəbiyyatda heç şübhə yox ki, indi klasik ədəbiyyatımız bizim yəni Füzuli ilə bağlıdır. Allah rəhmət eləsin Cabir Noruzi. Bir Kərbəlada bir şeir demişdi o, vətənindən gəlmişik, oyan Füzuli babam, Azərbaycan şeirinin Polad özülü babam, kərvanlar dərman arzulasaydın, dərmanlar getirərdik, kərvan arzulasaydın, kərvanlar getirərdik, səni aparmaq üçün Füzuli diyarına, səni çatdırmaq üçün vətən arzularına. Bu şeir özü də vətənpərvərlikdən dəm vurur da, başqa bir şey yoxdur axı burada. Doğrudan da vətəni Azərbaycan kimi bir vətənimiz var bizim. Buna layiq insanlar kimlər sayılır? Heç şübhə yox ki, yəni o elm əhlidir. Ümumiyyətlə xalqın arasından çıxmış 5 sinif insanlar var ki, o insanlar həm bu xalqı göylərə qaldırar, həm də yerə vurar. Bu adamlardan biri imkanlı adamlardır, birincisi. İkincisi sözü keçən adamlardır. Üçüncüsü ixtiraçı sinifidir, işçi qüvvəsi. Dördüncüsü qələm əhlidir, beşincisi üləmadır, alimlərdir. Yəni bu adamlar, bunların sənətləri hamısı vətənpərvərlikdir. Və bütün bizim klassik ədəbiyyatımız, üstə gəl, bizim klassik musiqimiz, yəni muğamımız məhz bu şeyə xidmət edir. Yəni muğamın içində demək olmaz ki, heyratı tutan bir ritmik muğamdır, özü də o vaxt onu bir marş kimi istifadə də eləyiblər. Bu vətənpərvərlik, yəni nümunəsidir, vətənpərvərliyə çağırır, məsələn, zabılı yox, xeyr. Zabıl səni düşündürürsə, o da vətənpərvərliyə, yəni o da ona xidmət edir. Bu baxımdan, yəni bu iki böyük nəhəng sənət nümunələrinin birlikdə ifası var ki, hansı ki insanlara həm o zəhin açıqlığı gətirir, həm insanları məcbur edir ki, müəyyən şeyi öyrənmək üçün onun dalıcan gedəsən, həm də burada bir ruhani zövq var. Və insanın ruhunda və canında o yaşayan aləm ki var, o zövq ki var, o zövqi hər hansı bir sənətkar, hər hansı bir millətin içindən çıxmış sənətkar, hər hansı bir sahədə əgər xalqına xidmət edirsə, o elə ən böyük vətənpərvərdir və o adama vətənpərvər də demək olar. Heç şübhə yox ki, bizim yəni xalqın içində bu cür sənətkarlarımız hər sahədə, istəyir muğam sahəsində, istər şeiriyyatda, istər yəni hər sahədə bu cür vətənpərvərlərimiz bizim çoxdur və hamını burada hələ biz alqışlayırıq, ölənlərə rəhmət diləyirik. Vətənpərvərlik xüsusunda söhbət gedəndə acalandar gözəl qeyd elədi. Xalqına əgər xidmət eləyirsə, nə barədə xidmət eləyirsə, bu elə vətənpərvərlikdir, özü böyük vətənpərvərlik. Mən ASTV-nin bu musiqi şöbəsinə böyük minnətdarlıq eləyirəm. Məyər bu vətənpərvərlikdir, 6 aydır. Şəkidə, Şamaxıda, Abşeronun bütün kətlərində bu məclisləri qurublar. Ədəbiyyat və musiqini bir növü araya götürüblər, yüksəldiblər. Böyük vətənpərvərlikdir bu, böyük xidmətdir bu. Bax, bugün bax, buranı bizim üçün açıblar. Gəlmişik, biz burada məclis qurmuşuq. Böyük vətənpərvərlikdir bu. Çünki bunun əlində olanı budur. Deyir ki, Azay-ı çərxı sanma ki, bir ixtilaf olur, cüyi zamana gəh bulanır, gəh saf olur, verməzlə gəh Yusifi Misrin bahasına, gəh Pirəzal elində bahası kəlaf olur. Tərəzinin bir gözünə Yusifi qoymuşdilər, bir gözünə qızıl tökmüşdilər, vermirdilər Yusifi, qarı kəlafla Yusifi almağa gedirdi. Qarı düşdü tarixə, o qızıl tökən yoxdur tarixdə.
Həsəydəzim deyir, verməzli könül Yusifi bir dəstə kəlafə, tərk eylə bu sövdanı bu bağdadan əl çək. Bax, əlimdə olan bu vəsaiti bugün. Hacı Məhəmməd ağa, bizim üçün burada açıq. Böyük vətənpərvərlikdir bu. İki günün əlində olanı budur, qarı kimi. Bundan başqa onun əlində bir şey yoxdur. Və bizim bu möhtərəm asəbənikçilər götürüb gəlirlər, texnikalan qurublar. Bunu ilə bunlar xalqa xidmət edirlər, başqa bir vasitələri yoxdur. Və yaxud sənətkarlarımız tarları ilə, kamançaları ilə, dəfləri ilə, oxumaqları ilə. Əllərində olan budur. Söz məsələ, bir dənə icazə ver, söz Hacıseydədim Şirvanın bu məclisi bəziyən dair bir şeiri, icazə ver, söz onu ifadə edəm çünki. Mən çox əfsus ki, Həsələmdar bir daha şeir demədim, mən özüm də biraz... Cəyə Allah xoşəndə mağazələr bizə deyər ki. Qışıqıl, ey ki bilirsən özünü vaqıf-i kar. Qışıqıl, ey ki bilirsən özünü vaqıf-i kar. Ağgah ol, gör ki nədir nağləyi ney, nəğməyi tar. Nədir ol xuşki olan çubuda bu nalə-i zar? Kisə dağsından onun qavrət olur, səbr-ü qərar. Açma sən pərdəni, hər pərdədə var yüz əsrar. Qoymaz ol tağri müğənniniyə ağuşindən, düşməz ol xavnəbərən dağcıların duşindən. Huş ilə güş edə hər kimsə gedər huşindən, pəndəyi qəfləti çək sən dəxı can güşindən. Ta ki əsrar-ı nixanə olasan, bərxurdar. Ləhni Davudi ilə köndüvü qıl xurrəmsən, ərşi qaminə gözün, nəğməni tutsülləmsən. Olma qal əhli. Qıl əmdən özübi əfkəmsən, kəs bu qıl elmi ədəb feyzinə gər adamsən. Fəhmi qıl gör ki nədir, musiqiyi musiqar, tut bərabər dəmi İsa'yı müğənni dəmini Qur'anda ki, dəmi İsa, dəmi İsa bir 50 yerdə Allah-u Teala buyurub bizim üçün ki, onun da bir möcüzatı idi də, Həzrəti İsa'nın müəyyən qədər keçmiş ölüyə can verərdi. Bəli, bugün yaxşı şeir, yaxşı musiqi, ölüm yatağında olan bir xəstəlik ayağa qaldıra bilər. Tut bərabər dəmi İsa o ye müğənni dəmini, qılıb əhya özünü seyr elə ruh aləmini, zirqəm olma, eşit nəğməyi zilübəmini, çəkmə ağıl sənə yer dəhr müxalif qəmini. Şura gəl, nəğmə ilə çək qəmi dünyayı həsar, musiqi məclisinin əhli gərək əhli bəsər, ta görə pərdəyi əsrarıda yüz nəqşi süvər. Kim ki hal əhli deyil, anı hesab eylə həcər, ləhni Davud eləməz növ-i cəmadata əsər. Məni ərbab-ı hünər, cuş-i suxan ey huşyar, ey xuda, rahida, Tanrıya bax, məclis-i ürfandır bu, tarı əsbab-ı mənahid demə, böhtandır bu. Neyi gör, çalğıya bax, huri qılmandır bu, cümləsi pərtəv ruxsarəyi subhandır bu. Meydə haq nurunu gör, səhvinə qıl istiğfar. Ey xuda, məhrəm raz eyləmə biganələri, vermə naəhlilinə bu dolu peymanələri, çək rümuzat ilə zülfi çıxana şanələri, seyyida, mehdəyə yalvar ki, budur danələri. Eyləsin mezid-i şəhvari, Kerim Bey'də Nisar. Deyə bu vətənpərvərlik də bir tədəf məli. Bundan böyük vətənpərvərlik olar. Bir şey var ki, ədəbiyyatda yani belə bir şey var. Deyir ki, bu mey ki söhbət gedir. Fəlsəfədə belə bir şey var. Surət və məna məsələləri var. Ey huru vəşki əkki ruxun sağqərimdədür. Bu surət məna məsələləri var. O mey deyəndə mənadan danışır orada.
Həqiqətdə məna məsələsin, mənadan gedir söhbət. Bütün klassik ədəbiyyatlarımızda əgər Seyid deyir ki, sağ mey verir, yenə bir təzə günah istəyirəm. Yəni o mey, o məna istəyir. İndi daha bu belə bir zat gəlib ki, gerə elə hər kəsən öz fikrində təbii gələndə yerə desin. Muğamatdan bu ki, neçə rayonlarda, şəhərdə məclislər keçirib, şeiriyyat, muğamat, ədəbiyyat belə məclis olub bu. Ancaq, mən sizi inandırıram, mən həmişə televizorda demişəm, muğamatın 50% yox, 70% sözdür. Əyəmləri, bizim, mən bunu deyirəm bütün bahindiki gənc müğənnilərə, muğamatı sevərlərə, söz ayrı şeydir. Vətənpərvəriyi də var orada, sevgi də var orada, hər bir dostluğu da var orada, sözdə hər şey var. Məsələn, necə ola bilər ki, ya muğamat oxuyursam, götür sözü görümsən, boş səslə neyinəyəcəksən? Hə? Qəzəldə hər şey var, vətənpərvəriyi də var, dostluğu da var, düzlüyü də var, mərdliyi də var, namərdliyi, hər şeyi qəzəl yazıb qoyub bizim üçün gediblər. Mən istəyirəm bir daha da qəzəl deyim, çünki ustadımız əvvəl eşqidən başladı. Bir eşqi bir dəryadır, hər aşıqa min qövqa doğrusu. Girməz ol dəryaya ağil, kimsə əsla doğrusu. Eşq üçün sərdəftər istərsən, əgər məzununa bax, gör nələr çəkdildi ol məzununa Leyla doğrusu. Xubilər peyğəmbər olsa, Hüsnünə aldanmayın. Hüsnü Yusifdən nələr çəkdi Züleyxa doğrusu. Hüsnüsüz peyğəmbərə iman gətirsəm kafərəm. Gər desə aləm mənə qəbr-i nəsara doğrusu. 50 ildir eşq dərsini almışam ustadidən. Var kitab-ı hüsnündə bir yaxşı məna doğrusu. Qorxuram dərya deyəm, dərya məcazım qul tövər. Yoxdur bakim gər məni, gər getsə dərya doğrusu. Eşq bir güldür, gülabi ətridir gərrahiyyəm. Zalim ilə etmək olmaz həkmədara doğrusu. Əl götür bir mərrə qumru, daməni məşuqidən. Kim olur eşq əhl üçün hər yerdə rüsva doğrusu. Gülüstanım var Nərgizim Yol səmənim Sümbül reyhanım Var Vətənə Eşqi ilə yaşayar Vətənə eşqi ilə yaşayar İndi bütün insanlar Verməyə can kimi məndə ona qurbanım var. Thank you.
Vətənimdir mənə məşuq əyalın aşıqiyəm Deməsin qeyiz ki, Leyla kimi cananım var Bizim muğamatı istəyirsinizsə bizim əyəmləri əla olsun sözləri örgənmək lazımdır düz məsələn görürsən gül kimi zabıl oxuyur əla başlayıb səsi var cavan oğlandır başlayır sevgi eşq olmasa var bunu nağa da deyərlər ay sənə qurban olum bunu dahi eşitmişik də onu zaten o teatrda deyir onu didin də yaxşı-yaxşı şeylər örgənin din dostluqdan mərdlikdən, vətənpərvərlikdən ona görə vətənpərvərlik yaxşıdır
Ancaq bu sözlər olmasa heç vətənpərvərlik irəli getməz. Bu şeylər ki, deyirsiniz, narazı qalırsınız. Bunların hələ ən böyük səbəbi ondadır ki, o bu dediyimiz adamlar kimi adamlar az olur. Yəni ki, tam nə marağı var idi Həcmi Ayrın bu cür təbliğat aparırdı? Pul verdilərmi ona, ya qazancı var idi, yox. Amma o enerjisini ki, ona sərf edirdi, ya hələ Həc Ələmdarımız, ya hələ o birisi Həkim Qənisi, ya başqa bizim yata... Yəni ki, birisi bu hələ öz dində bir vətənpərvərliyidir ki, sən heç bir nə ummadan, heç bir necə deyərlər, maddi gəlirin olmadan sən bu şeyi təbliğ edirsən. Bəli, bu müqamatı saxlamaqdan ötürü əsas yaxşı musiqçilərimiz var, Allah saxlasın. Allah saxlasın. Doğrudan indi daha əvvəlki dövr, hamısı bir-birindən ləzzətlidir. Hər gülün bir ətri var. Oxuyanlarımız da var, düzələrlər, örgənərlər, ancaq örgənmək lazımdır. Şeirləri, gəzəlləri, sözləri. Həmişə şey şikayətlənirik də biz, məsələn, sizə xoş gəlməyən cəhətlər də vardı. Bu, əruz vəzinin düzgün ifa olunmamasından və yəni düzgün oxunmaması. Bu da yenə də o əruz yaxşı gözəl bilən bu ağırlıq düşür onların üstünə də. Mən elə bir fikir söylemek istedim ki, yani bu əruz vəznini bu gənc nəsilə, yeni nəsilə örgətmək üçün bu elə belə kiçik bir yerdə, məsələn, evdə gəlib örgənmək, bu biraz, bu çox tez örgənə bilmək. Yerək orta məktəbdə olsun, ya televiziyada bir yuşa ayrılsın, bir veriliş ayrılsın ona ki, hər gün sizin kimi bu əruzu bilənlər dəvət eləsinlər ora hər həftəmi, ya ayda bir dəfəmi, məsələn, hər dəfədə bir dənə qəzəli, Füzulinin bir qəzəlini, ya Vahidin mi, yaxud 1-2-5 qəzəlini o əruz vəzində bölgünlə, o qəliblərlə, təfilələrlə başa sala-sala olsa, bu hansı qəzəl nətər başlayanda, nə biləsən bu rəməldi, Həcəz Bəhirdi, Bu cavanlar bunu bilsinlər ki, qəzəlini birinci ağızlarıyla oxunan kimi bilinsin ki, bu Həcəz Bəhridir, bu Rəməl Bəhridir, bu Müzahirə Bəhridir. Yəni o oxuyan xanəndə onun təfiləsini, onun bəhrinin adını bilməsə də eyb yoxdur. Heç olmasa onun ifadəsini, o tənəffüsünü düzələsin. Sözlə musiqinin vəhdəti məsələsi var da. Söz musiqidən çox-çox qabaqlar yaranıb, çox-çox qabaqlar yaranıb. Hətta musiqi sözün qüdrətindən yaranıb. Yəni, birdən söz olmasaydı, musiqi özü yaranmayacaqdı. Bizdə, məsələn, Azərbaycanda yəni, əruzun o doğmalaşmış formaları var da, bəhirlər var ki, o artıq bizim dilimizə çox uyğundur, biz o bəhirlərdə söz deyə bilirik. Bu 50 dənə bəhir ki var, biz bu gəlib çıxıb bugünləri bizim ədəbiyyatımızda doğmalaşıb, o necə deyərlər, vətəndaşlıq pasportu alıb. Bu bəhirləri, bu bəhirlərdə, yəni bu bəhirlərdən biri Həcəc bəhridir. Təfiləsi 4 məfailün. Məni candan usandırdı, cəfadan ya usanmaz. Yəni bir şeyin üstündə diqqət, xayiş edirəm, diqqət edin ki, burada yəni sözümə qüvvət deyirəm, ha, sözün musiqidən daha qüdrətli olmağı məsələsi. Bir dənə bu bəhrə, bir dənə elə məni candan usandırdı şeirinə, Füzulinin. Nə qədər təsnif yazılıb. Musiqilər tamam başqa-başqadır. Amma bəhr bir dənədir. Sonra həmən bəhrdə olan şeirlərə nə qədər romanslar, məşribatda o Sərvərin Ariyası, nə bilim, Bülbül Oxardı o vaxt bir neçəsini gətirir sağqı, qədər həkim, nabahari, aləm, aradır. Bu qəzələ, sədə, o qitəyə. Sonra Fəzai əşq üçün gördüm səlahi əqildən durəm bu qəzələ yəni, bəhir bir dənədir amma musiqi müxtəlif əgər bir şeirə şeiri 20 dənə şairə paylasan bəstəkərə paylasan ki buna şeir musiqi bəstələ hamı başqa-başqa musiqi bəstələyə bilər Əgər bir musiqi əvvəlcən bəstələnsin və onu 20 şairə paylasalar ki, ona şeir yazın. 20 şair ona şeir yazacaq, amma hamının yazdığı eyni bəhirdə olacaq. O bəhirdən çıxa bilməyəcəklər. Çünki musiqidə sözün yeri dardır. Sözdə musiqinin yeri nə qədədir son var.
Bu baxımdan musiqi, yəni bilmirəm bu təbliğatdır, bilmirəm bu nədirsə, axır vaxtlar biz müəyyən, yəni istisna olmaq şərti ilə də, amma hələləri var ki, bu hələ bilir ki, bu oxudu qurtardı, da bu sözə ehtiyac yoxdur, bu olmaz, bu ən azı günahdır. Məxsusən muğam elə o musiqinin o sahəsinə deyirlər ki, sözlə musiqinin vəhdətindən əmələ gəlmiş bir sahəyə deyirlər. Bizim ədəbiyyatımızda bir, yəni o haradasa elə o da bir vətənpərvərlik xarakteri daşıyan bir ibrətnamə mövzusu var. Sadəcə olaraq oxucunu və yaxud dinləyiciyə müəllif bacardığı qədər ibrət dərsi keçmək istəyir ki, insan həyatda belə olar. Kimə ki bəxti dəri yarə yar olub gedəcək, o babidən pay alıb bəxtiyar olub gedəcək. Bu cana çox bu qədər meyli salma, ey insan. Haçansa can bu bədəndən kənar olub gedəcək. Lütfen. Gəl eylə haqqa sitayiş nə qədri can vardır. Əcəl səməndinə bir gün səvar olub gedəcək. Nəsihətə qulaq as, çəkmə çox bədən fikrin. Nə vaxta can cana cismin azar olub gedəcək. Həqiqətin yolu çox tozlu daşlıdır, ayğo. Bu yolda cismi zəifin qubar olub gedəcək. Gələn bəlanı çalış matəm eyləmə özünə. Gələn bəlanı çalış matəm eyləmə özünə. O cür gedərsə günün ahüzar olub gedəcək. Bu fani aləmə bel bağlama, zaman gələcək, özü ilə hər neyi var tarumar olub gedəcək. Harama meyl eləsən, ya yesən yetim malını, yediklərin hamısı zəhrimar olub gedəcək. Bütün günahların Allah yanında zahirdir. Nə gizlin eyləmisən, aşkar olub gedəcək. Günahkarın üzü tək ahirətdə qara deyil, burdan gedəndə elə şərmsar olub gedəcək. Tapıb həqiqəti insan kimi ömür sürənin, elin dilində adı bir şuar olub gedəcək. Sürüb cavanlığı mahir, fələk aman versə, bugün sabah o da bir ixtiyar olub gedəcək. Çoxdandır tələddü aynı söz, muğamına həsrətik. Çoxdandır oxumur. Mən bilirəm də ki, çox məclislərdə üz vurublarına oxamayıb. Amma ən böyük vətənpərvərliyi mən tələt dayıdı, onu da görürəm ki, bir məclislərin birində söz verdi ki, nə vaxt bizim Şuşamız, Xocalımız azad olacaq, mən gedib Şuşada, Laçında, Cıdır düzündə muğam oxuyacaq. Tələt dayı hələ dövür. Amin. Tələt dayı bizim köhnə sənətkarlarımızla, xanədələrimizdən biridir. Özdə onun bayaq bir dərdli yeri vardı toxundu ona. Çünki onlar şeiri düzgün ifa ediblər. Şeirin, əruzda yazılan şeirin düzgün ifa olmamağını. Onun tələt dayı hal-hazırda bir xəstəliyi var. Nədəndir o? Məsələn, Akarın dayı özü həm şairdir, həm də xanəndədir. O heç vaxt səhər şeir oxunmaz. Məsələn, zabit artıq yetişmiş, puxtələşmişdir. Bu kollecdə, musiqi kollecdərində ki, təlim olan, dərs oxuyan tələbələr var. Kitabdan onlar qəzəl yazmırlar tələt dayı. Onun dəftərlərdən. Hərisi hər qəzəldə bir dənə hərif səhv bıraqsə, gör qəzəllər nə qədər təhrif olunmuş olur. Həci, mən bağışda sözümü qəndən kesim. Mən televizorda sözümü deyənəm. Bəzi cümlələr də deyirəm. Mən demişəm ki, ola bilər füzulu çətinlik çəkəsiz. Seydəzimdə çətinlik çəkəsiz. Ay ölümüzü axtıksın, vahidin açın kitabını ölüyənim də burada. Sağda dildə yazıb. Sağda yazıb. Hər şeydə yazıb orada.
Sevirsən sən sevgidən, dostluqdan yazıb filanla. Niyə görə dedim bunu? Herhalde bu verilişə bir 8-10 milyon Azərbaycan xalqı baxacaq. Yəni o uşaqlar da, o cavan oxumaq iddiasında olan uşaqlar da yəni bu verilişlərə baxacaqlar. Gənc xanəndələrimiz, ya qız olsun ya oğlan, fərqi yoxdur. Heç olmasa, bəlkə biri ikisi bu, mənim bu sözünə ibrət götürər, bəzəlik kitabdan yazmaq lazımdır. Əgər kitabda yoxsa, ustad xanəndədən yazmaq lazımdır. Deyir, bilməmək eybi döyür, bilmədiyin bilsə kişi. Nə olar, adam hər şeyi bilməz ki, amma soruşub öyrənməmək və onu özünə iddia eləsin, mən bu şey düzgün bilirəm, o eybdir. Mahir rəhmətli ilə bir məclisdə idi, bir məşhur xanəndəmiz qəzəlini oxudum onun. Mənə dedi, vay Allah sənə öyübü yuxusun, bu nədir, kör qoydu aləmi. Bu oxumaq ayrıdır, səs ayrıdır, Allah verib sənə. Sonra sənə Allah ağıl verir. İstedad, əlləşəsən, vuruşasan, görək öz səsin varsa, Seyid Cəddinə qurralanan kimi sən də öz səsimə qurralanma. Həzbaba rəhmətliyin bu boyda səsi vardı. Nələr eləmir diyor. Allah rəhmət eləsin. Ha? Deyirsiniz ki, vətənpərvərlik, hələ o vətənpərvərlik deyir ki, ya, Azərbaycanın birinci xanımı Mehriban xanım Əliyeva bu müqamata bu qədər qiymət verib. Bu qədər müqamatı irəli çəkib. Bəli. Bu vətənpərvərlik deyil. Bəli. Doğrudan incəsənətə sanat çox yaxşı qiymət verirlər. Bəli. O bir biz qəzəl oxuyurdu, kasıb qəzəli. O sözüm onda yox, axırda deyir ki, indi aləm dəyişib ölkəmiz olmuş cənnət. Xəlqimiz ömr sürür bir-birinə bir minnət. Üstəlik pul da alır kimdə ki, çoxdur külfə, bizdə yoxdur, nə savadsız, nə də avarə kasıb. Hindi yaxşıdır, fikir verirlər, ancaq Moskva bir gündə tikilməyə baxır. Əli Ağa Vahidi, Allah rəhmət eləsin, deyir ki, ləzzəti xeyri görən şər işə iqdam etməz. Mərd-i aqil özünü nakəsi əyyam etməz. Bir kəsi ki, ola bil əsli nəsəbdən ali, aqibət mərd isə kəndisini bədnam etməz. Mərd ba qeyrət olan, qeyrət ilə gün keçirər. Yəni, bir ölmək üçün düşmənə ikram etməz. Mərifət badəsini nuş edə hər kimsə əgər, bir də zənnimcə o heç badəy gün fam etməz. Ədli insafi olan, zülm eləməz məzlumə, rəhmsizlik kişini sahibi əhkam etməz. Vahid hər kimsə ki, öz nəfi ziyanın bilsə, olar asudə, cəhan içirə günün şan etməz. Hindu ədli insaf məsələsi türlü vacib məsələlərdən biridir. Burada bizim bir dana da qonağımız var, Şəki şəhrindən gəlir. Vaqif dayı o, musiqiçidir, sənət etibarı ilə. Bugün çox gözəl məclisdir, Muğam Məclisi. Şübhəsiz, bu Respublikanın Muğam ifaçılığı sahəsində bizim bir çox görkəmli şəxsiyyətlərimiz olub, xanəndələrimiz, musiqiçilərimiz olub. Bunlardan birisi də Şəkilə Ələsgər olub. Allah qəni-qəni rəhmət eləsin. Şəkilə Ələsgər adi bənna köməkçiliyindən gəlib, yüksək zirvələrə qalxmışdı. 63 il ömür sürüb. Ancaq o, Türkiyədə, İranda, Orta Asiya Respublikalarında, Dağıstanda, qonşu Gürcüstanda, digər ölkələrdə olubdur. O, Özbəkistanda keçirilən böyük festivallardan birisində laureat adını almışdı. Cabbar Qaryağdıoğlu hələ sağlığında demişdi ki, Şəkilə Ələsgərin ipək kimi yağlı səsi vardı. Əgər onun səsi məndə olsaydı, ağaca qonan quşu budaqdan yerə indirərdim. Və yaxud da Ələsgərin dəfn mərasimində bir çox görkəmli sənətkarlar iştirak etmişdilər, o cümlədən mərhum tarzanimiz Qurban Pirimov. Hansı ki, Qurban Pirimov demişdi ki, rahat yaz Ələsgər, bugün biz səni yox, Rahab muğamını dəfn edirik. Bu yaxınlarda, yəni keçən ilin sonunda, dekabr ayında biz Şəkilə Ələsgərin anadan olmasının 140 illiyini yüksək səviyyədə qeyd etdik. Hələ Hacbabı Hüseynovun sağlığında mən bir dəfə ona müraciət etdim ki, Hacbaba müəllim, bəs Şəkidə Muğam festivalıdır Ələsgər dayın adına, mən sizi oraya dəvət edirəm. Nə boyda sevindi, dedi oğlum, sizin bayramınız mübarək olsun.
ancaq mən xəstəyəm. Allah şəfa versə gələn il gələrəm. Demək olar ki, Şəkilər əsgərdən sonra Şəkidən ikinci böyük xanəndəmiz bizim Əlövsət Sadıqov çıxıb. Bunu da burada iştirak edən yoldaşlar hamısı bilirlər. Əlövsət Sadıqov elə bir sənətkar idi ki, demək olar ki, bütün Üzeyir Hacıbəyovun əsərlərində, Müslüm Ağamayevin, eləcə də Zülfüqar Hacıbəyovun muğam operalarında hamısında baş rolda iştirak edib. Bizim Şəkidə demək olar ki, bir çox məşhur xanəndələr olub, bunlardan birisi də Yunus Məmmədovdur. Bu adam əslən Qarabağlı olub, Ağdamlı, ancaq uşaq ikən ailəliklə köçüb gəlib Şəkiyə. Məsələn, onu rəhmətlik Bəhram Mansurov sağlığında çox qiymətləndirirdi sənətini. Lütfəli Məmmədov adında bizim bir xanəndəmiz olubdur. Və eləcə də digərlərini mən saymaq istəyirəm. Məsələn, bizdə var idi rəhmətlik Abdurrəşid Məcidov. Bax, bizim hörmətli ustad bizlə bərabər olurdu. Biz 1989-cu ildə Ağdamda beynəlxalq festival keçirilir, Xarı Bülbül festivalı. Ağakərim usta, Ağakərim Nəfis bizlə bərabər qonşu otaqda olurdu. Qardaşı da orada iştirak edirdi. Onlar ailə ansamblı ilə gəlmişdilər. Biz də orada iştirak edirdik. Tar çalan Fərrux dayı, Abdurrəşid, çamanca çalan və onun qardaşı bizim çamanca çalan Fərrux Məcidov. Bizim deməli hərriyə bir yer vermişdilər. Biz dəvət olunmuşduq Şuşada rəhmətli Şeyx Şunisqinin 100 illik yubileyinə. Şuşada keçirilirdi 17 may 1989-cu ildə. Cıdır düzündə hərriyə ayrı-ayrı yerlər ayrılmışdı. Bir istədə də biz çıxış edirdik. O zaman Nurəddin kişi adında Şuşalı bir xanəndə var. Yoldaşlar yaxşı tanıyırlar onu. Rəhmətə gedib. 102 yaşında rəhmətə gedib. Nurəddin dayı birdən çıxırdı. Ay cəmaət, gəlin bura. Deyib, bax, əsl xanəndə bu kişilərdir, şəkillər. Deməli, orada hərdə o vaxtı qəzetlərdə də yazılmışdı ki, Şəkidən gələn xanəndələrin, da musiqiçilərin üçünün 201 yaşı var. Yəni, 67 ilə 70 arasında olan sənətkarlar idi. Tar çalan Fərrux da indi də sağdır. Respublikanın ən qocaman sənətkarlarından birisidir. Hal-hazırda bu kişinin 87 yaşı var. Gənclərlə bərabər buradakı musiqiçiləri çoxsu tanıyır. O, tarı sinəsinə basır və hər hansı bir xanəndəni bu gündə müşahidə eləmək qabiliyyətinə malik bir olan insandır. Bizim hörmətli ustadımız Marif müəllim buradadır. Onun tələbə yoldaşı olub Nazım İlyasov, Seyiddən, Ağadan dərs alıb, gözəl sənətkarlardan birisidir, rəhmətlik. Marif müəllim Məmmədov, hansı ki vaxtı ikən Şərqin çox böyük müğənnisi sayılan Seyid Şinskinin tələbəsi olub, xoşbaxt adamdır ki, o cür böyük ustaddan dərs alıb. Bugün məclisimizdə iştirak eləyir. O da öz sözü ilə və yaxud gözəl səsi ilə bizi feyziyab eləyəcək, sözü verərək ona, öz gözəl musiqi nömrəsi ilə məclis əhlini feyzə çatdırar inşallah. Mən bu yaxınlarda bu qəzetdə bir məqalə oxudum. Maarif müəllimin məqaləsini mənə təsadüf elədi, oxudum. İndi onu görəndə xoşbəxt hesab edəməz. Bir ki, onunla tanış oldum. O məqalədə o özü haqqında da yazmışdı. Hətta Seyid Şinskinin məzarını gedib abadlaşdırmaq işində də onun zəhməti olub. Zəhmət çəkib, Allah onun canını sağ eləsin. O da onun ustadına olan böyük hörmətinin əlamətidir. Ya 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 ya
ürəyimdə o qədər yer sevgi varımdır vətənə. Ürəyimdə o qədər yer sevgi varımdır vətənə. Necə ki bülbül şeyda olur aşiq çəmənə. İndi Fərhadı gərəkdir, mən olaydım bugünün. Çünki mən aşiqəyəm, hər xösrəv şirin suxəyənə. Yar yar hey Zülikada vefa olsaydı alemde. Gel Züleyka'da vefa olsaydı alemde. Cövrler kılmaz diye Yusuf Gül Pirhan'a. Qan olur lalə kimi, eşqdə aşiq qəlbi, aman, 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 ey. Qan olur lalə kimi, eşqdə aşiq qəlbi, ey. Hər baxan ləhzədə dilbər gönçə dəhənə. Ey könül, qan olasan, eşqə məni sən saldın. Ey könül, qan olasan, eşqə məni sən saldın. Səndən oldu o pəri çöhrə cəfa qıldı mənə. Ay da, da, ay da, da, aman, aman, aman. Təkiyə günəyəm, sənə fəxr eylə ki, aşıq mən olum. Təkiyə günəyəm, sənə fəxr eylə ki, aşıq mən olum. Yoxsa yəksin elmərəyəm, hər dilbər nazik bədənə. Nə ola vahid, nə ola vahid, azacıq sakit ola məclisimiz. Şur dəstgahını biz, xaiş edək tarza. Yar, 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 aman, yar, yar, aman, yar, yar, aman, yar. Ağızda xayal var, ləngəbində bal var. Ağızda xayal var, ləngəbində bal var. O şiqlər öldürən səndə nə hal var? O şiqlər öldürən səndə nə hal var?
Qəzəldə hər şey var. Mən onu ilə tamam razıyam. Fikrim bu beytin üstündədir. Təndə canım bir pərinindir əmanət saxlaram. O zamandan kim əmanət qıldılar insanı ərz. Füzuli insanlar üçün doğrudan da ürəyi yanan bir şairdi. O insanları sağlam, təmiz, saf görmək istəyirdi. Başqa bir qəzəlində deyir ki, Füzuli: gözü yaşlıların halın ne bilsin gafili merdum. Kevakip seyrini şeb ta seher bidar olandan sor. Bir adam ağlayırsa onun halına xəbərdar olmasın, ne bilersen onun ne için ağlayır. Necə ki bir adam akşamdan yatıp səhər ayılıb, o ne bilir o səma cismləri hardan çıxdı, harda batdı, ay haçan boş vurdu, harda batdı. Bu əgə səhərəcən oyaq qalmasa, bu bunları hardan biləcək? O adam bilər ki, axşamdan səhərəcən oyaq qalıb, o səma cismlərinin hərəkətini də o seyr eləyib. Bir adam oturub evində, xalçanın üstündə, əyağında da o yüngül evdə giyilən əyəqqablardan, qabağında pür rəngi çay, istixorəki buğlanır. Onun xəbəri olar ki, ya, Xəzri əsir qar yağır, şaxta çadırdakı nə gündədir? Mövlana Cəlaləddin Rumi deyir ki, ey haram yiyənlər, məlumunuz olsun ki, siz film balasını yeyirsiniz. Agah olun ki, bir gün ana fil gələcək. Bizim məclisimizin çox gözəl yəni bir vaxtıdır. Hər bir musiqidə bilirsiniz ki, bir ahəng var. Və sonra mahnılara, təsniflərə keçəndə artıq ritmə çevrilir. Əruzda da bir ahəng var. Məsəl üçün tutalım, onun bariz nümunələri var. Daha çox nəzərə çarpan nümunələri var ki, tutalım bu muğamda ancaq bu bəhriş oxunmalıdır. Tutalım uşaqda sən ancaq rəməl oxumalısan da failatun, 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 failun. Və yaxud dilruba oxuyursan, orada mütləq dörd məfailundan istifadə eləməlisən. Bu baxımdan muğamların hamısında bu ahəng var və hamısı da əruzun müxtəlif bəhirləri ilə uzlaşır. Bunun uyğun gələnləri də var, amma qətiyyən düz gəlməyənləri də var. Hələ onu sonra səsin gücünə, xanəndə ya səsi uzatmağına, ya qısaltmağına, bəhri yerinə qoymaq istəyir. O saat bilinir ki, bu bura bir növ yamaq kimi olunur. Süni alınır, yamaq kimi olunur. Mən yəni bu söhbəti eləməkdə bir məqsədim vardı ki, o xanəndələrin arasında yəni bu iki şeyin ikisindən də başı çıxan bir tahirmə, mənim şəxsən yaxın dostum, çox hörmət edəyim bir xanəndəmiz oturub burada, Akəm Nafiz. İndi o bir şey oxuyar, yəni qulaq asarıq, Akəm ora gedib oturana qədər, oxuyana qədər, yəni onun üçün bir növ bir bardaş. Mən xahiş edərdim ki, İlqar Fəhmi bizim yəni Respublikada bugünlər çox istedadlı bir gəncimizdir. Yazıçılar İttifaqının üzvü, bir neçə roman müəllifi, şeirlər kitabının müəllifi və ilaxır, yəni bu cür bir talantlı bir
oğlan da oturub burada. Mən istərdim ki, Ağakarım qardaşımız hazırlaşan, can yerini tutana qədər İlqar bir dənə şeir oxusun, yəni bir noxarış verək, bir şeir noxarış verək. Fizulinin bir sur ədifli qəzəli var, qəzəl deyəm, qəsidəsi var. Ona bənzətmə kimi bir o vaxt yazmışdım mən, onu istəyərdim oxuyum, yağış rədifli. Deyir, suda qərq etsə də ey dil, məni naçarı yağış, söndürə bilmədi qəlbimdəki odları yağış. Göydə səyyarələr ağlar mənə, göydə səyyarələr ağlar mənə, bir bax bu su da yar səyyarələrin gözyaşıdır, yar yağış. Soyuq ahım ki buludlu göyə getdi çatdı, soyuq ahım ki buludlu göyə getdi çatdı, o zamandan da tutub çölləri gülzarı yağış. Necə ağrı eyləməyib bulsa o güldən dilədim, necə ağrı eyləməyib bulsa o güldən dilədim, yuyub üzdən aparıb yoxsa həya ağrı yağış. Əhli eşqəm, əhli eşqəm mənə ey dil nə gərək sərvəti var, könlümün sərvəti ateş, gözümün varı yağış. Necə gör möcüzəli bir sədəf imiş yanağın, necə gör möcüzəli bir sədəf imiş yanağın, ona deydicə səpər hər yana mirvarı yağış. Göz yaşım görsə bilər sirrimi xəlq, göz yaşım görsə bilər sirrimi xəlq, əhsən ki qoymadı faş ola qəlbimdəki əsrarı yağış. İstəmir zərrə qədər toz da qalar ruyində, İstəmir zərrə qədər toz da qalar ruyində, o səbəbdən də yuyur çöhrəyi dildarı yağış. Kəbəyi küyünə üz tutmuş ikən eşq əhli, Kəbəyi küyünə üz tutmuş ikən eşq əhli, yağdı ki pak eləsin bir belə zəvvarı yağış. Dinlə gör bir nə həzindir yağışın zümzüməsi, dinlə gör bir nə həzindir yağışın zümzüməsi, yoxsa ki istəyir ötsün kamanı tarı yağış. Bircə an ey pəri cəlb etmək üçün diqqətivi, bircə an ey pəri cəlb etmək üçün diqqətivi, gündə küyündə təmizlər dərdi varı yağış. Fəhminin kimsəsi yoxdur bu biyabanda gülüm, fəhminin kimsəsi yoxdur bu biyabanda gülüm, dostu sirdaşı küləy, həmdəmi qəmxarı yağış. Hər kim eylər səlibansın mübəddəl kəfənə, hər kim eylər səlibansın mübəddəl kəfənə, deyirəm zəxm vurub da mən hübbi vətənə, vətənə ey vətən övladı himayət günüdür, vətənə ey vətən övladı himayət günüdür, toplaşın düşməni dəf etməyə hər əncümənə, salınız nərəyi təşbirlə dünya yaşarək, salınız nərəyi təkbirlə dünya yaşərər, nəhyidür şəridəkim rəhmələmək rah zənə. Yeah.
vətənin şəkkərini xuncuna bişir suxanı. Vətənin şəkkərini xoşlamışın suxanın, vermək Allahımızın eşqinə zağı zəqənə. Kim ki bilməzsə vətən Yusufunun qiymətini, ey. Kim ki bilməzsə vətən Yusufunun qiymətini, Misri Yaqub düşər axır Beytül Həzənə. Rəfa bəzminin ey seyyidi şirin suxanı, yaz bu əşarı düşə bəlkə dəhəndən dəhənə. Aman ay, ay, aman ay dəni adını dadayı. Şükür ikin fəsli bahar ilə gedib dərd-i bəla. Şükür ikin fəsli bahar ilə gedib dərd-i bəla. Belə bir sübh-i baharı bizə bəxş etdi Xuda. Qonça bağrıyı qızanıb, qonça bağrıyı qızarıb, həm yaxasın pavrəqılıb. Mürğü dil özgə məlahətli olub nəğmə səra. Xoş təranə yayılıb incə həzin musiqidən, əndəlib şuurə gəlib həm oxuyur şuuri nəva. Könlümün zəmzəməsi nalə-i zəmburə dönüb, çeşme-i musiqidəndir yaranır böylə səda. Şahnaz ilə könül şahı baxın, nazı gəlir. Şahının nazını çəkmək nə əcəb xoşdu gəda. Dilkeşin dildə alan nağləsinə dil yandı. Dilkeşin dildə alan nağləsinə dil yandı. Pillə-pillə ucalıb nağləyi dil ərz-ü səma. Kürdüdür şanlı müqamatımızın şah nəfəsi. Gəh kədər, gəh-ü səfa bəxş, verir ruha cila. Şahətayidən uzaqdır mı xəta əksi yola? Yeriyir mülk nişabura ola hökmü əda. Bayatı Qacara yol açdı bugün, zəngiştür, ruh ələrvahə verir ruh, zəmin xavrə düga. Sındırıb ruhu şikəstəy, dedi şikəstəy Fars. Sındırıb ruhu şikəstəy, dedi şikəstəy Fars. Xocəstə pir könül oldu əşirana fəda. Gəh yayır nurunu dünyaya səma şəmsi bugün, gəh verir ləhni hicaz ilə quru cana şəfa. Rənci çək pir könül, ta yetəsən sarəncə. Rənci çək pir könül, ta yetəsən sarəncə. Oxusan incə məlahət verir sarəncə səga. Hacı Abbas, qoruyun belə gözəl musiqini, qoymuyun yad nəfəslərlə ola qəddi düta. Can vermə qəmi, eşqə ki, eşqə fəti candır. Can vermə qəmi, eşqə ki, eşqə fəti candır. Eşkaya fəti can oldu mimə məşhur cahandır. Eşkaya fəti can oldu
qiyməmək olur cahandır. Başlarin aman yaxşı görünürsün yuratimə başlarin aman yaxşı nəzər etdiyidə sarancam yamandır. Yaxşı nəzər deyikdə sərəncam yamandır. Gər dərsə Füzuli ki gözəllərdə vəfa var. Fabanlar ağalda yanma ki şair sözü elbette yalandır. Ağalda yanma ki şair sözü elbette yalandır. Ağalda yanma ki şair sözü elbette yalandır. Amalda yanma ki şair sözü əvvəl bəyyətdə yalandı. Camim ola dəstimdə cəməm mən. Dünyanı tutuyam təntənəyi fəzlü kəmalim. Dünyanı tutub təntənəyi fəzlü kəmalim. Aləmləri təsxir qılayan möhtəşəməm mən. Sümbüm yel sümbül nə güşayiş verəcək xatirə gül dil bəstəyi ol kaukülü pürpi çıxamə və mən əmvalt-i məani olur əhya nəfəsimlə əmvalt-i məani olur əhya nəfəsimlə kim aləm ərə seyyidi ecaz deməm mən ey əziz mən ey Könlümün sevgili mehbubu benim. Könlümün sevgili mehbubu benim. Vatanımdır, vatanımdır, vatanım. Mən xalq eylədi əzəldə Xudayan
Məni xalq eylədi əzəldə xudam, sonra verdin ey vətənim nəşvini mayam. Südüdür kim dolanıb qanım alıb canım əmanyan. Südüdür kim dolanıb qanım olub, o mənim sevgili cananım olub. Vətənim verdi mənə nanun əmək, vətənim məncə unutmayaq nə deməyək. Bəslərəm gözlərim üstə onu mən, ölərəm əldən əgər getsə vətən. Bəslərəm gözlərim üstə onu mən, ölərəm əldən əgər getsə vətən. Vətən əcdadımızın mədfənidir, vətən əcdadımızın mədhənidir. Vətən əcdadımızın mədfənidir, vətən övladımızın məskənidir. Vətənin neyməti nisyan olmaz, naxələflər ona qurban olmaz. Vətənin sevməyən insan olmaz, olsa ol şəxsidən ya vicdan olmaz. Ürəyimdə mənim bir arzum var yar. Ürəyimdə mənim bir arzum var, cavanlar xətadan uzaq olaydı, güləydi bunların həyat üzünə. Ömürləri uzun, can sağ olaydım. Keçəydi günləri gülüşlə sazlayam, nəğmə deyəydilər gözəl avazla, gələydi gözəllər işvəylə nazlayam. Alınları açıq, uzaq olaydın. Niyyəti pislərə getməyin yaxın, niyyəti pislərə ay cavanlar getməyin yaxın, xain ürəkliyə uzaqdan baxın. Atalar, analar sözündə su təki axın, düşman baxıb sizdən İraq olaydın. Analar bürünsün, analar bürünsün şala qumaşa, oğul qız böyüdüb yetirir başa, azad vətənimiz yüz illər yaşa. Hər guşəndə sənin bir bağ olaydın. Hacı xoşum gəlməz mənim əzəldən, hacı xoşum gəlməz mənim əzəldən, mənasız şeirdən, duzsuz qəzəldən, mənlə danış muğamatdan qəzəldən, ariflər yatmayıb o yağ olaydı. Əzinəm məzə qanlı, əzinəm məzə qanlı, mey qanlı, ey məzə qanlı, qorxuram qərb öləm, yurdumda gəzə qanlı. Əzinəm yara yeri, sızıldar alam qurban, yara yeri,
nə səndə ox tükənməz, nə məndə yara yey. Qarabağda talan var, Qarabağda talan var, zülfünüzə salam var. Gedirsən tez qayıt gəl, gözü yolda qalan var. Əzinəm nazə yetər, əzizinəm nazə yetər, gözəl tən nazə yetər. Musiqi vilayətinin şuur şəh nazə yetər. Ey əzizim, çox minnətdaram mən burada oturan böyük sənətkarlara. Şəxsən mən özüm üçün öyrənləsi çox şey götürdüm mən burada. Nəinki o bizim cavanlarımız ki, hansı ki baxacaqlar. Vətənə məhəbbət imandandır. Bugün vətən mövzusu, vətənpərvərlik mövzusu bu ana xətt kimi bizim həyatımızın ruhumuza hakim kəsilməlidir. Çünki bugün zamanə bunu bizdən tələb eləyir. Torpaqlarımız işğal altında, qəvi düşmən cürbəcür hilələr qurur bugün bizim üçün. Hələ müharibə vaxtı Allah Əliyəğa Vahidi rəhmət eləsin, onun bir şeiri vardı, Hacı Ələmdar yazırdı ki, ey vətən övladı, bir an vermə fürsət düşmənə, qəhrəman zərbənlə göstər dərsi ibrət düşmənə, qoy alov yaxsın tüfəngindən, topundan cəbhədə, eylə öz dünyasını qəhri ilə zülmə düşmənə. Allah sizə can sağlığı versin, bir kamillik dərsi verdiniz bizim cavanlarımıza ki, hansı ki onların çox böyük ehtiyacı var və şeiriyyatla ki əlaqələndirdiniz. Çün məclisimiz şeir məclisidir, musiqi məclisidir. Füzuli deyir ki, şeir zövqündən olmayan agah əhli nəzmi məzəmmət eyləməsin, kəndi cəhliyinə etiraf etsin, hər kəlimatı sehri söyləməsin. Aman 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 Diri olduqca libasim bulunur, ölsəm kəfənim, canı canan diləmin, canı canan diləmiş verməmək olmaz eydin. Nə nizav eyniyəlim, ol nə sənin dünyör, nə mənim, ay dad bir dadə. Nizah eyleyelim, ol ne senindir ne benim. Taş derer ahıma huyum. Taş derer ahıma huyum, şehdile bir şövgünden. Nola zəmbür evinə bən səzə beytür həzənim ayda dibinə dadı. Müzik
Daş dələn yər, ahim oxuyor, şəhdülərin şövqündən yər. Daş dələn yər, ahim oxuyor, şəhdülərin şövqündən. Nə olacam bu evinə, bəncəsə beytül həzənim. Bülbülüm, qəmzədə yayan, bağlı baharım sənsən. Dəhənin qədir oxun, qönşəyi sarv səmənim. Ay, dadı bir dadayan. Zəncir cünuyum dairəyə dövlətdim. Toq zəncir cünuyum dairəyə dövlətdir. Nərəva kim məni ondan çıxara zəfitəniyə. Edəməm tərki füzuli, sərküyün yarın. Edəməm tərki füzuli, sərküyün yarın. Vətənin döyür, vətənin dür, vətənin dür, vətənim. Aman, aman, aman. Can aman aman əndələ deyər yanıyor həman axıyar Çox möhtərəm televiziya tamaşaçılarının nəzərinə onu da çatdırmaq istəyirik ki, bu silsilə verilişlər bundan sonra bu yekunla qutarmır. Bundan sonra da davam eləyəcək və Azərbaycanımızın çox belə uzqar bölgələri olsun belə, orada da bu verilişlər tərtib olunacaq, təşkil olunacaq və hələ bu sahədə Azərbaycan Dövlət Televiziyasının çox böyük planları var və o son demişə deyirlər, bizi izləyin.